Mehdi Hüseynzadə küçəsi 47 sal təmir tikinti idarəsi Fresco marketin arxasıdır Xırdalanda. Özünə yolumuzu gəlib qazıqlar, kanalizasiyaya su çəkiblər. Bir ildən çoxdur ki bu gündədir. Yalandan bu ay gələn ay, bu ay gələn ay. Toz torpaq, uşaq çölə çıxa bilmir, oynamağa yer yoxdur. Hamımız alergi olmuşuq, asma bronxit olub cəmaata, cəmaat bezifdə, nə köçümürlər, nə də ki gəlib yol düzətmirlər. Elə bir yeri cəmaatda, bir qaşqınlarda, hamısı bax belə bu vəziyyətdədir. Elə gəlmişdir, elə bir adam öldürmüşdük, bir 40 dənə, 50 dənə polis gəlmişdi, nə olsun, gəldilər. İndi bizə yalandan söz verdilər, icradan da gələn oldu sonra ki 10 günə, nə bilim, 5 günə düzəldəcəyik. İndi biraz gözləyəcəklər, gələn olmasa gedib laf yolu trası kəsəcəklər. Boşaldır hepsini. Orada bak. Ama burada ben.